Rəhman və Rəhim olan Allahın adı ilə. Əziz müsəlmanlar, Allahın salamı, xeyirli, rəhmət və bərəkət hər birinizin üzərinizə olsun. Amin. Allahımız Tövbə surəsində buyurur ki, onlar bir mömin barəsində nə bir anda, nə də bir əhdə əməl edərlər. Onlar bir mömin barəsində nə bir anda, nə də bir əhdə əməl edərlər. Onlar günah etməklə həddi aşanlardır. Əgər tövbə etsələr, namaz qılıb, zəkat versələr, onlar sizin din qardaşlarınızdır. Biz ayələrimizi anlayıb bilən bir tayfa üçün belə ətraflı izah edirik. Əgər əhd bağladıqdan sonra antlarını pozsalar, və dininizi yalanlayıb təhqir etsələr, sözlərinin üstündə durmayan küfür başçıları ilə vuruşun, deyə Allahımız buyurur. Onların həqiqətdə antları, əhdləri yoxdur. Onlar üçün heç bir andın, əhdin əhəmiyyəti yoxdur. Bəlkə bu yaramaz işlərdən əl çəkələr. İndi oxuyacağım, ardında 3 ayədə oxuyacağım. Əziz müsəlmanlar, Tövbə surəsində 10-cu ayədən oxudum. Deməli, insanlar evlənirlər, düzdürmü? Evlənirlər, oğlanlar bir qədər çox bilmişdi də, onlar yəni Azərbaycanda elədir, xaricdə də qızlar, oğlanlar eynidir, yənidir, bilmirəm. Bizdə qızları evdə saxlayırlar bir qədər, yəni ancaq oxumağa bir qədər azadlıqlar olur da. Ancaq oğlanlar gecə-gündüz harasıyla çıxırlar. Elə bir ki, daha çox görmüş olurlar, daha çox bilmiş olurlar. Oğlanlar qızları əhd bağlayır, ant verir, görsən yoldan çıxarırlar. Yəni, cür və cür olur. Evləndikdən sonra, yaxud evlənməmiş də atanlar, yalanları ilə məşhur olanlar olur. Yəni, oğlanlar da bilsin ki, bu küfürdür. Bu, qızlar bir şey bilməyən, yəni baş çıxartmayan bir adam yazıqdır da. Elə bir ki, baş çıxartmayan adam hələ uşaqdır da. Yəni, müsəlman hesab olunur da. Yəni, bəlkə də müsəlmanlığı seçmirsə də, mən elə hesab edirəm ki, bu yetkinlik yaşında adam seçir də müsəlman olduğunu, yetkinlik, həddi buluqda yox. Elə adam var tez yetkinləşir, 18 yaş. Elə adam da var 40-a qədər çəkir yetkinləşməyi. Yəni ki, cavan qızlar olur, uşaq olurlar, onları əhd bağlayıb, məsəl üçün mənim özümə də əhd bağladı. Mənim ayın 9-udur, getdik dəniz kənarına ki, bugün əhd bağlayırıq, məndən başqa heç kəsə getməyəsən, mən də səndən başqa heç kəsə almayacam. Heç nəyin tərkibini çəkmirəm, şükür Allaha ki, belə oldu. Yəni, yalancının sözü elə özünə qalacaq. Yəni, küfürdür bu. Əhd bağladıqda, oğlanlar, əhd bağladıqda, yaxud and içdikdə, kişi kimi olun. Düz, yəni bacarmırsınız, küfürdür bu. Bacarmırsınız, əhdinizi yalanan yəni edirsinizsə, sözünüzün üstündə durmayasınızsa, antların da kəfarəsi var, yəni bilərəkdən andı pozanda. Cəhənnəmə düşərsiniz axı, kəfarəni vermədən, əhdi pozub, yalan danışıb, qızları yoldan çıxartmaq. İndi baxın, gördünüz, mən bir də oxuyum onları, bax, onlar bir mömin barəsində, o qızlar ki, hələ yetkinlik yaşına çatmayıb, onlar mömindirlər də. Mömin namaz qılmırlarsa da, mömin, yəni müsəlmandırlar da, uşaqdırlar hələ. Yəni, əslində namaz qılmalıdırlar, zəkat verməlidirlər, çox şeylərdən başları çıxır. Baxır da kim neçə yaşında yetkinlik yaşına çatır. Elvan var, inanın ki, bəlkə də 15 yaşında çatır yetkinlik. Amma adam var ki, 35-40. Şəxsən mən 40 yaşında yavaş-yavaş çatmışam yetkinliyə. Çox
yəni belə, yəni ki, adam gərək ətrafı olar, adam gərək həyatda baş çıxartmaq üçün, geçinləşmək üçün, dərk eləmək üçün gərək cəmiyyət içərisinə çıxar, ailədə pişər, yəni ailədə başını sağlar. Onlar bir mömin barəsində nə bir anda, nə də bir əhdə əməl edərlər. Onlar günah etməkdə həddi aşanlardır, günah etməkdə həddi aşanlardır. Əgər tövbə etsələr, namaz qılıb zəkat versələr, onlar sizin din qardaşlarınızdır. Yəni ki, əqidədə bir olanlardır. Biz ayələrimizi anlayıb bilən bir tayfə üçün belə ətraflı izah edirik. Əgər əhd bağladıqdan sonra antlarına pozsalar və dininizi yalanlayıb təhqir etsələr, görürsünüz, qızları, valla o bir sözün bir çox mənası olur, düzdürmü? Elə olur. İndi bax, bu bir fikir də burada əvvəldən Tövbə surəsində mən oxudum 10-cu, 11-ci, 12-ci ayələri və indi oxuyacağım 16, 17, 18-ci ayələri. Yəni, elə bilməyin ki, 7-ci, 8-ci ayədəkinə aiddir səsdir. Yox, Allah deyir ki, məsəl üçün, nə deyir? Allahın sözü və məntiq var ki, məsəl üçün, biz deyə bilərikmi ki, burada müşriklərdən, yaxud Peyğəmbərin yanında olan fasiqlərdən, ya yalançılardan söhbət gedirdi. Amma bu hər bir zaman, qiyamətə qədər bütün insanların hamısına aiddir və məna dəyişmir. Yəni, əgər bir neçə yerə də şaxələnə bilər məna. Ant pozmaq, sonra da əhdi pozmaq digər ayələrdə də buyurulur ki, böyük bir günahdır. Yoxsa elə güman edirsiniz ki, Allah içərinizdən cihad edənləri Allahdan, onun Peyğəmbərindən və möminlərdən başqasını özlərinə dost tutanları başlayın, yaxşı oxumadım. Yoxsa elə güman edirsiniz ki, Allah içərinizdən cihad edənləri Allahdan, onun Peyğəmbərindən və möminlərdən başqasını özlərinə dost tutanları ayırt etməmiş, siz sərbəst buraxılacaqsınız. Allah nə etdiklərinizdən xəbərdardır. Cəhənnəmə düşər insana, orada qandallayırlar, orada dəhşətlər var. Orada irinli, qanlı su çizdirirlər, yəni irin qan çizdirirlər daha doğrusu, qaynar su çizdirirlər. Böyük dəmirlərlə başa vururlar, qandalıyırlar 70 arşın qalın zəncirlərlə. Yəni, çox dəhşətlər var cəhənnəmdə. Bilməyənlər var, mən bilirəm. Bilməyənlər var. Yəni, bilməyənlərə çatdırmaq, bilməyənlərin olduğunu bilirəm, yəni onlara çatsın. Müşriklər, küfr etdi, müşriklər, yəni, məsəl üçün, kimsə deyir ki, filan kəsi düzgün bilirəm, onun ardınca gedəcəm, yaxud atamın dediyini edəcəm, yaxud daimin dediyini edəcəm, yaxud filan müəllimdən öyrəndim. Xeyr, Allahdan, Peyğəmbərdən öyrənin. Allahdan, Peyğəmbərdən, yəni Qurandan öyrənin. Yəni, hər ikisi, Peyğəmbər də Qurandan öyrənirdi, Allah da bizə Quranı göndərir. Möminlər, yəni, nicat tapacaqlar. Yoxsa digərləri cəhənnəmə gedəcək. Müşriklər, 2 ayəd oxuyun qutaraq. Müşriklər küfr etdikləri barədə öz-özlərinə şahid olduqları halda Allahın məscidlərini təmir etmək onlara layiq olmaz. Onların əməlləri puça çıxmışdır. Onlar cəhənnəmdə, atəşdə əbədi qalacaqlar. Təsəvvür edin ki, müşriklər, yəni Allahın peşi sıra, yəni Allahdan başqa, Allahla özünün arasında kimisə qoyanlar, birbaşa Allahdan istəməyənlər, Allaha ibadət etməyənlər, Allaha qul kimi davranmayanlar, Peyğəmbər kimi bilməyib, onun kitabını, Allahın kitabını oxumayanlar, Allahın kitabını isnad etməyənlər müşriklərdir və onlar, hətta müşriklər kitaba isnad edirlərsə də, amma indi necə müşriklər var?
deyirlər ki, hədisdir. Bu cür müşrikçilikdir. Hədis birbaşa dinimizin qaynağı Qurandır. Birbaşa Qurandan öyrənmək lazımdır. Yəni, hansısa hədis, Allahın sözü, hədis söz deməkdir. Allahın sözündən daha doğru kimin sözü ola bilər? Bu da bir ayət. Kimin sözü Allahın sözündən daha doğru ola bilər? Allahımız buyurur ki, onlar Qurandan başqa mı bir sözə, hədisə yəni, inanacaqlar? Lazım deyil. Yəni, Quran çox asanlaşdırılıb, Allahımız buyurur ayələrdə. Bir neçə ayət. Həqiqətən çox asandır. Axırıncı ayəni da oxuyum. Allahın məscidlərini yalnız Allaha və qiyamət gününə iman gətirən, namaz qılıb zəkat verən və Allahdan başqa heç kəsdən qorxmayanlar təmir edə bilərlər. Məhz onlar doğru yolu tapa bilənlərdən ola bilərlər. Məhz onlar doğru yolu, yəni tapanlardır. Yəni ki, müşrik təsəvvür ki, Allahın məscidlərini belə remont eləmək, yəni təmir eləmək belə onlara eləsələr belə Allah istəmir. Yəni bir məscidi remont eləyən fəhlə belə, bir onu elətdirən adam da belə olmalıdır. Müşrik olmalı deyil. Allah qəbul eləmir. İstəyirsən getsin 10 dənə məscid deyir, Allah qəbul eləmir. Belə. Zəkat verməyi unutmayaq, namaz qılmağı unutmayaq. Birinci Allahımız buyurur ki, namaz qılın və zəkat verin, Qurana sımsıkı sarılın. Sağ olun, hələlik. Allah amandır.